Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin göstərişinə əsasən Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Hərbi Məsələlər Şöbəsinin müdürü General Polkovnik Məhərrəm Əliyev və Nazirliyin digər rəhbər heyəti ön xəttdə yerləşən hərbi hissələrdən birində olublar. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Hərbi hissədə şəxsi heyət üçün yaradılan şəraitlə tanışlıqdan sonra zirehli döyüş texnikası üçün saxlancılara, avtoparka, zabit və əskər yataqxanalarına, qazanxana, camaşırxana, tibb məntəqəsi, ərzaq və əşya anbarları, eləcə də digər xidməti və inzibati otaqlara baxış keçirilib. Müdafiə Nazirliyinin əmri ilə döyüş texnikasının təlim həyəcan siqnalı ilə əraziyə çıxarılması tapşırığı uğurla icra olunub. Qonşuların təmas xəttindəki əməliyyat şəraiti barədə məruzələri dinlədikdən və bölmələrdəki vəziyyətlə tanışlıqdan sonra General Polkovnik Zakir Həsənov və General Polkovnik Məhərrəm Əliyev üzbəüz yerləşən düşmən mövqelərini müşahidə ediblər. Müdafiə Naziri bölmələrin daim döyüşə hazır vəziyyətdə olması barədə müvafiq tapşırıqlar verib. Sonra Horadiz şəhərində yerləşən aprel şəhidlərinin xatirəsinə ucaldılmış abidə ziyarət edilib. Önünə gül dəstələri qoyulub. Ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin xatirəsi hörmət və ehtiramla yad edilib. Ön xəttdə olan Müdafiə Naziri Lələtəpə istiqamətindəki döyüş mövqelərində xidmət edən hərbi qulluqçularla görüşüb, onların xidmət şəraiti ilə maraqlanıb. Şəxsi heyətlə görüş zamanı Ali Baş Komandanın rəhbərliyi altında aparılan geniş miqyaslı hərbi islahatlar, həmçinin hərbi qulluqçuların sosial şəraitinin yaxşılaşdırılması barədə danışan General Polkovnik Məhərrəm Əliyev bu məsələlərin ölkə rəhbərliyinin daim diqqət mərkəzində olduğunu vurğulayıb. Sonda Novruz bayramı münasibəti ilə Ali Baş Komandanın təbrikləri şəxsi heyətə çatdırılıb. Ön xəttdə xidmət edən hərbi qulluqçulara qiymətli hədiyyələr təqdim olunub və onlarla bayram süfrəsi arxasında söhbət aparılıb.